1956-cı il fevralın 15-də Azərbaycan SSR yanında Dövlət Təhlükəsizliyi Komitəsinin 2-ci şöbəsinin rəis muavini 2 il sonra rəisi vəzifəsinə təyinat alır. Heydər Əliyevin şəxsən iştirak etdiyi və rəhbərlik etdiyi duel, alagöz, naturalist, akito və başqa əməliyyat oyunları nəticəsində xarici xüsusi xidmət orqanlarının kəşfiyyat pozuculuq fəaliyyətinin qarşısı alınır. Bəziləri təsir altına salınaraq ikili agent rolunda çıxış etməyə başlayır. 10 xarici diplomatın qeyri-qanuni fəaliyyəti ifşa olunur. Onlar persona non grata elan edilirlər. Stil работы. Его это опыт, огромный опыт. Вот всё это было видно по документам. Он давал оценку документа, значимость документов. Как можно использовать этот документ? В каких условиях это используется? А если необходимо было, он давал задание выяснить такие-то вопросы. İşte çok tarafları var. Ama Irak'da olmuş olan komandirovkada da olmuş o tamam başka bir adam. Gəncəyə getmişdik biz. 5 nəfər idik. Heydər Əliyev başlığı idi bu qrup. Şəhərdən təzə çıxmışdıq. Şoförə dedi ki, saxla maşını. Maşını saxladı. Dedi, dəyişək yerimizi. Keçdi, oturdu şoförün yerinə. O maşını sevirdi maşını sürməyə. Özü gətirdi bizi gəncəyə.